Məkkənin ən əfsəl ibadəti tavafdır. Ona görə sələflərdən çoxlu tavaf etmələri gəlir. Gün ərzində 7 dəfə, gecə 5 dəfə tavaf edərdilər. Hər dəfədə də 7 şovd, 7 dairə və 2 rəkat namaz. Sonra yenə 7 dairə, bundan 7-nin 7-yə vuran nə qədər edir? 49-a. Gün ərzində 49, gecə də 5, yəni belə sələflərdən gəlib. Və o ki, qaldı hədislər var. Yer kim deyir, 7 dəfə sayaraq, yəni sayaraq 7 şovd edərsə, 7 dairə edərsə, kəitqi raqabə, qul azad etmiş, savab qazanır. Qul azad etmiş, savab qazanır. Başqa hədisdə isə gəlir ki, kim tavaf edərsə, hər atdığı addıma 10 savab yazılır, 10 günah silinir və 10 dərəcə qaldırılır. Hər addıma 10 savab yazılır, 10 günah silinir. Ona görə 10 dərəcə qaldırılır və Məkkənin ən əfzəl ibadəti tavafdır. Belə bir sual. İnsan məsəl üçün tavaf zamanı əgər sahib unudursa, 4 dəfə, 5 dəfə, ola bilər. Namazda kimdə? Yəqin olanı götürür. 4-ü götürür. Azı götürsən, yəqin. Az da yəqin olan.